Şəmkir rayonunun Daşbulaq kəndi kəndi 20 maçdır. Şəmkir rayonunun Atabəy kəndindən Gedəbəy rayonunun Asamanlıq kəndinə gələn yol. Gedəbəyə köçsücə maya gəlmişik yama oğlu ilə. Gəl ama oğlu gəl. Qədər bildirçin var, qardaş. Gəl amma gəl burada var, gəl. Gəl bura çoxdur, gəl bura. Atacağım linkini sana da, bax burada var, bax. Baxım nəyi yığıbsan. Gör. Evet, çiçeklerin başı bir de kekördü. Gel gel. Kışay, kışay, kışay. Böyle yerler de mi? Böyle, böyle, böyle. Çiçekli birinci defa. Ha, yok, çiçek, çayda çiçekli kışaydı. Allah'a kurban olun, verdiği nimetlerdi. Ha, vallahi, vallahi. Gedebe kek olsun. Bilen yoktu Gedebe. Vallahi. He. Bilenler bilir abi. Bilmeyenler bilmir. Bilmeyenler bilir. Gel buraya, burada. Burada da var, ha, ləzzətli de Allah'ın da olsun. Ha. Dağlar oğlu bilər, ha? Bəli, dağın qədirini dağlar oğlu bilir abi. Ama sen de məni çək. Bir dakika tut. Gözünü gör. Gör müəllim ne var. Sen mi çək otunu yığılma qaydası verəyəm oğlu. Bak, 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 bak. Bununla oynadın ha. Böyle bunun içinde bəzi otlar var ha. Onları da alırsan. Onun özü, onların özü bir vitamindir ha. Allah sen haqqı. Avqust ayında belə kək otu qalmamalıdır. Yağınlığa görə qalır. Olay bu kiçik Qafqazın qardaş. Gədəbəy hissəsi var mı bura? Sənin sözün olmasın cənnətdir. Allah cənnətdir. Allaha and olsun cənnət. Gəzdim deməli sənə hara deyim. İsmailli, Qəbələ Həri bir dənə Şamaxının pirqulusunun havası burdakı kimi adamı boğmur. Qalan o boyda meşənin içindəki İsmailisi Qəbələsi hamısında boğulur. Dayandı ilə bu qutardı yəqin. Yox, yox, çəkir özü. Ona bak görsen. Hı. Görsen oğlum. Qarab kəsdi. Hı, onu gerek ehtiyatla yani. Bir de bok değil mi? Buradan buraya. Hı. Sana bir video atacağım. Yetim. Siz deyin. Havanın gözelliğine bak. Bulutların gözelliğine bak da. Bak qabaq yal. Közdağı Haçaqaya giden yol. Her şey. Sizin uşaqlar haradadır qabısanın içində? He. Səyyarıyam. Şey. Haradırlar öyle. Gedəbəy kək otusu deyiləndə. Kardeş bak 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 bunlar nəzərdə tutulur. Görürsən bak bak bak. Bak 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 bu tara bak. Bak bak bu badamına bak. Bak göz çiçəkli bak bak. Gözəlliyə bak. Ha Allah and olsun. Ay bunu Gəncədə, siz Gəncədə salafanlı 2 manat 3 manat o restoranların yanlarında bir dən görürsən uşaqlarda olur. O dəfə mən aldım bir cavan uşaq idi. Hə, yox, öz kəndimizin, öz dağlarımızın kəkosu ayrı şeydir. Bütün qardaşların yeri məlum. Görürsən də, Ağdırınla gəlib çıxmışıq dəniz səviyyəsindən hardasa 1500 metr, 1550 metr hündürdəyik. Belə rayondur, bura çox. Ne, bura, bura da. Bax, gözəllikdir, bax, gözəllik qurban olum Allaha verib, yetirib. Torpağa, dərək.